Summitin keçirilməsində əsas məqsədimiz turizm sənaye subyektlerini bir araya getirmek, onlara həyata keçirdiğimiz işler ve gelecek planlarımız barədə məlumat vermektir. 11 ay ərzində ölkəmizə 1.458.000'dən çox ziyaret qeydə alınıb. Bu da 2021-ci ilin rəqəmləri ilə müqayisədə 2,1 dəfə artım deməkdir. Türkiyə, Səudiyyə Ərəbistanına, Hindistan üzrə bərpa göstəriciləri 90%-in üzərindədir. Belarus, Pakistan, Yordaniya kimi ölkələr isə 2019-cu il nəticələrini belə üstələnmişdir. Əlbəttə, bizim hədəfimiz 2019-cu ilin rəqəmlərinin bərpasıdır. Mövcud şərtlər altında ilin əvvəlindən verdiyimiz proqnoz özünü doğrultdu və sənaye bu il özünü 50% bərpa edə bildi.